Çox adamlar bir ömür yaxşılıq eləyir, şad, tövbə də eləmir. Mən yaxşı işlər görürəm. Qiyamət günü görür ki, bütün yaxşılıqları ələ verib aparır bunu cəhənnəmə. Niyə? Niyə? Adam da yaxşılıqla cəhənnəmə gedər. Ona görə ki, şeytan səni belə azdırdı. Gördü ki, səni günaha sala bilmir. Günah olmaz. İşte mən Allaha tərəf gedirəm, deyir, yaxşı. Gətirdi yaxşı işləri tökdü ayağının altına. Niyə? Əsas yaxşı işdən fikri yayındırmaq üçün. Görməli olduğun işdən fikri yayındırmaq üçün başqa yaxşı işlərə səni başladı dəvət eləməyə. Şeytan da yaxşı işə dəvət eləyər, vallah eləyər. Vallah, billah eləyər. Şeytan bəzilərini yaxşı işlərə dəvət eləyir. Yaxşı ibadətlərə dəvət eləyir. Amma lazım olanı eləmir. Bunu yadda saxlayın. Şeytan adamları ancaq günaha dəvət etmir. Görəndə ki, günahdan əlin üzülüb, şeytan deyir, bu günah eləyən deyil, buna başqa yol fikirləşin.